Maraqlı bir qapı hazırlamışıq, qapı. Və indi onu zəhmət olmasa mən istəyirəm əməkdaşlarımız gətirsinlər bura. Çünki Rəşad dedi ki, mən də futbol oynaya bilirəm. Ruslan artıq bu peşəkardır. Mən də ki, heç oynaya bilmirəm. Çox maraqlı bir qapımız var. İndi qapımız gəlir. Hə, buyurun. Gəl girək qol qola, dur gedək futbola, Neftçi vursun qola, qol qol qol. Gəl girək qol qola, dur gedək futbola, Ruslan vursun topa, olsun qol. Gəl girək qol qola, dur gedək futbola, Ruslan vursun topa, olsun qol. Gəl girək qol qola, dur gedək futbola, Ruslan vursun topa, olsun qol. Deməli, bu topu neynirik? Qoy belə gəlim. Hə, hardan görünür? Buradan görünür. Bax əməlli bu, oynuyorsan ha. Əməlli oynayıram. Deməli, bu məsafədən, gördüyünüz kimi qapımızda 3 dəlik var. Bu məsafədən bir atışa kim o dəlikdən istənilən birindən keçirə biləcək? Gəlin birinci Rəşad Kəsəməllini dəvət edək. Qardaş, bu ayaqqabı ilə vuraq da. Bu ayaqqabı ilə. Eləyək də. Baxırıq. Bir damcı qaldı. İndi mən özüm edirəm. Təşəkkür edirəm. Bu baxın. Keçmədi. İndi mən edirəm. Baxın. Dur da sən də Kapı burada. Tarafı. Qapı oradadır. Ay Allah, bir dənə bunu eləyə biləm də. Bir dənə bunu eləyə biləm. Ay Allah. Təsadüfən vurdu, təsadüfən vurdu. Çox sağ olun. İndi bizim bundan sonra mənim vurmağım yox, yox. Ruslan Abuşovu dəvət edirik. Sənin vuruşundan sonra mənim vurmağım nə ola Ruslan vura bilməyə? Baxırıq, baxırıq. Ver topu, ver, ver. Deyirəm, vaxtında adamım olmadı. İndi gör Roza handır mı, yoxmu qoyuram. Yox, ver mənə. Mən də vuram. Bir alqış gəlsin. Əllə. Alqışlar gəlsin də. Alqışlarla. Daha ecazkar kim vurdu? Daha ne? Ecazkar kim vurdu golü? Daha ecazkar siz tabii ay, ki. Ay sağ ol.